Azərbaycan Qarabağın Azərbaycan Respublikasının daxili işi olduğunu əsas gətirərək Ermənistanla Qarabağ məsələsini müzakirə etməkdən imtina edir. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan parlamentdə çıxışı zamanı deyib. Rəsmi Bakı Qarabağı Azərbaycanın bir hissəsi kimi tanımağı tələb edir. Sülh və sabitlik yalnız Azərbaycanın ərazi bütövlüyü və qanuni hüquqlar əsasında əldə edilə bilər. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın sözçüsü İbrahim Kalın öz Twitter səhifəsində yazıb. Azərbaycan-Ermənistan sərhədində toqquşmalar narahat edicidir. Danışıqlar davam edərkən Ermənistan təxribat xarakterli mövqelərdən uzaq durmalıdır. Sülh və sabitlik yalnız Azərbaycanın ərazi bütövlüyü və qanuni hüquqlar əsasında əldə edilə bilər. Türkiyə Azərbaycanın yanındadır, deyə Kalın qeyd edib.